Biz bilirik ki, bir çox forumlar var, amma humanitar forumlar olduqca vacibdir. 6-cı dəfə keçirilən humanitar forum bir çox suallara aydınlıq gətirməkdədir. Bunu jurnalistlərə açıqlamasında Rusiya Federasiyası Baş Nazirinin müavini xanım Olga Golodets deyib. Сегодня открылся в шестой раз, имеет совершенно уникальное значение. Belə forumların keçirilməsi insanların humanitar sahədə problemlərin həll olunması üçün vacibdir. Gələcək üçün də bu belə olacaq. Biz bu forumlar vasitəsilə mədəniyyətlər arası, millətlər arası, dinlər arası dialoq və ümumiyyətlə insanların bir-birini anlaması məsələlərinə aydınlıq gətiririk. Çünki müxtəlif cəmiyyətlərdə yaşayan insanların bir-birini anlaması, başa düşməsi çox vacibdir. Bu ümumi problemlərin həllində çox kömək olur. Bu bizim gələcək nəsillər üçün lazımdır. Rusiya Federasiyası hökumətinin Azərbaycanda keçirilən humanitar forma marağı diqqəti böyükdür. Bax, elə buna görə biz geniş nümayəndə heyəti ilə Bakıya gəlmişik.